Bayağı. Bəli, bəli. Gəlib qulağıma. Namik müəllimə bir sual versəm olar. Ver, niyə olmur? Apardı səni sən axırıncı da vermədi. Axırıncı da çıxsın getsin. Namik bəy, nə vaxtsa meyxanaya geri dönməyi düşünürsünüzmü? Ola bilər, ola bilər. Düşünmürəm amma ola bilər. Sizi sevənlər çox ümidlə gözləyirlər. İnşallah. Otur yaxşı da. Başqa sualları da olacaq. Söz kırdanları bilirəm istəyirlər amma inşallah qismət olsa. İnşallah. Bir daha səni təbrik edirəm. Verilişin uğurlu olsun. Çox sağ ol dəvətinizə görə. Səma xanım sizə də uğurlar. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Namik bəy keçin buradan. Namik bəy gedir dəyərli dostlarımız.